Salam olsun herkese. Yenə DİM 2021-ci il nəşri kitabından suala baxırıq. Şübhələnmə aid bir sualdır. Kürdəmir sözü verib bizə. Kürdəmir sözü verib bizə. Bir də 1-dən 7-yə qədər rəqəmlər. Ki şifrəliyik. Çünki kürdəmir sözü şifrələmək üçün 7-lər rəqəm lazımdır. Çünki erlər nədir? Eynidir deyə 7-lər hərf. Müxtəlif. Böyle. Deyir ki, bu rəqəmləri şifrə edib və ədəd ki, bu 8 rəqəmli ədəd alınacaq. Bu ədəd tək olacaq. Birinci şərt. Və 3-ə qalıqsız bölünəcək. İkinci şərt. 2 dənə şərt verib. Tək ədəd olacaq. Şifrələndikdən sonra 3-ə qalıqsız bölünəcək. Və 8-ci hərfi bizə deyir ki, tap. Bax burada deyir ki, 8-ci hərfi tap. Əgər bu tək ədəddirsə, yəni bunun sonu tək ədəddirsə, 2 ola bilməz, 4 ola bilməz, 6 ola bilməz. Çünki sonu cüt edir. Onda biz 1-i yoxlasaq, tutalım 1-dir bu yer. 1. Yerin yerində 1 yazılıb. 1-dirsə. Yerdə qalanları toplasaq, yəni 2, 3, 4, 5, 6, 7-ni eləyəcək deməli 5. Burada 5 eləyir. 5 eləyir. O da 4, 9 eləyir. 6-dən 5, 11, o da 9, 20, 27 və 28 bu 1, 29 bu 1. 29 3-ə bölünür? Xeyr. Deməli, 1 deyilmiş. A variantını sildim. 5 olsa, 5-i bu dəfə tək saxlayıram. Digərlərini toplayıram. 1-lə 2, 3, o da 3, 6, o da 4, 10. Bu tərəfdə də 6-lə 7, 13, eləyir 23. 23 və ermənin artıq 5 demişəm. 2 dənə də 5-i də onun üstünə gəlsəm, yəni 5-i, 1 dənə də 5-i. Çünki 2 dənə er var. Elidən isə 33. 33 3-ə bölünür, həqiqətən bölünür. Deməli, düzgün cavab nədir? B variantıymış.